Rusiya Prezidenti Vladimir Putin növbəti dəfə qərb ölkələrini Ukrayna taxılının ixracına icazə verən müqaviləni pozmaqda ittiham edib. O bildirib ki, qərb Rusiyanın müqavilə ilə bağlı şərtlərini yerinə yetirə bilməyib. Heç kim öhdəliklərini yerinə yetirmək fikrində deyildi, amma onlar daim Rusiyadan nəsə tələb edirdilər, deyən Putin qeyd edib ki, yalnız Rusiyanın tələbləri yerinə yetirildiyi təqdirdə Moskva taxıl sazişini bərpa eləyəcək.